Şəkidə kənd təsərrüfatının bir çox sahələri ilə yanaşı heyvandarlıqda da nəzərə çarpan irəliləyiş qeydə alınıb. Heyvandarlığın cins tərkibinin yaxşılaşdırılması istiqamətində əldə olunan nəticələr bunu deməyə əsas verir. 19 avqust 2015-ci ildə heyvandarlığa əlavə dövlət dəstəyi barədə verilən sərəncamın icrası bu uğurların təminatçısı olub. Sərəncam əsasında süni mayalama yolu ilə doğulmuş hər buzova görə fermerlərə subsidiyaların verilməsi də nəzərdə tutulub. Hər baş buzova heyvan sahiblərinə 100 manat subsidiya verilməsi müəyyən olundu. Artıq Nazirlər Kabineti qərar qəbul etmişdir ki, 2016-cı ildə hər baş buzov üçün heyvan sahiblərinə 100 manat subsidiya verilməsi tətbiq olunacaqdır. Süni mayalama ilə yanaşı təbii yolla doğulmuş buzovların sayı da xeyli artıb. İlkin hesablamalara görə hazırda iri buynuzlu heyvanlar arasında 200-250 baş, xırda buynuzlu heyvanlar arasında isə 2000-2500 baş artım var. Heyvanların baş sayında müəyyən irəliləyişlər nail olmuşdur ki, bu da keçən il müvafiq dövrünə nisbətən təqribən iri buynuzlu heyvanların baş sayı artaraq 73 min başa çatdırılmış. Xırda buynuzlu heyvanların baş sayı 270 min başa çatdırılmışdır. Qeyd edək ki, Şəkidə yoluxucu xəstəliklərin yayılmasının qarşısını almaq üçün profilaktik tədbirlər də görülür. Bunun nəticəsi olaraq Şəkidə ötən il ərzində heyvanların kütləvi tələf olması faktı qeydə alınmayıb. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Cavad Mustafazadə, Şəki.